Ay uçan kuşlar süz kanat salın, yar gelen yolda bir haber al. Görün yarım gelmiş seferden seferden, beni ayal eyleyin bu haberden haberden. Yar yolunda intizarım, yar yolunda intizarım. Ben hemişe bir kararım, bir kararım, bir kız tarafa bak. Hatta sizin de. Konuşuyor. Atıl lan bu sıra. Sizi an verir ama ettiğiniz ziyarete gidişi. Salam dostlar, bugün de Şamakı'dan. Bugün de Şamakı'dan. Bu nedir Orkan? Hesle zeli, babalarımın yaşayış məskanı oldu. Tüm müqəddəslər burada da ki. Gel de gel, gel bura düşe. Axtaran da var gəl. Gel, gel de istəyirsən. Gel, gel. Tip qardaşım. Telefon düşməsin, qurbanız özünüzdən. Bir de addım at bax da amanız. Bir de yoxla, gör çökməyibsə gəlin. Mənim çəkim ağırdı ya, yoxsa gələrdim.
Baxdım ki, burdan çay olur. Hara gedib ki, hal-hazırda? Abeddə. Abeddə? 600 gün. Aha. A, niyə sürmürəm? Lan, baxaram. Bu kadar idi. Ya. Bu burası hayatım bire. Ha? Çaksın, zahtır. Ha. Cumhurta zahtır, hep 30 olur. Asıl zahtır. Açıklığına olsun. Bazı uşağın yürüsü danışır. Çıkmayar. Tutayım. Bir gün Mahmet oturur atasıyla televizora baxır. İngiliz kinosuna. Atası Mahmet'i birden döyür. Deyir, ne oldu, niye döyürsən? Deyir, görmürsən, camiatın 3 yaşlı uşağı İngilizcə danışır, sənə de İngilizcə söylemiş. Gören oldu. Sana aşk saçsın. Sen gören edici bir ceviz al. Bunu sakalsın sen. Pasifin lan. Biraz borz yerim. Borz yerim. Borz yerim biraz. Ağzı. Demesinler ki iyi de o. Gəlmişik Şamaxıya, çay içirik. Çay içirik, təbiətin gəzirik, çox gözəl həqiqətən. Təbiət olan yerlərdir. Dağlar, göllər. Gölləri, dağları. Nə bilim, daha nəyin deyim mən buranın. Nəsə lazımdır, qardaşım? Yoxsa? Yaxşısan qədər. Gəlmişik gəzməyə. Gəlməmiş.
Şimdi... Vallahi her şeyimiz var, her şeyimiz var. Parmak koymağa parmak yeri. Koymağa yer yoxdur. Bak konfetləri belə düzsən, bak qəndi də belə qoysan, parmak düzməyə yer qalmayacaq orada. Dostum. Her şeyimiz var Şuşallah. Demiş indi yumurta, pomidor zat hamısı gələcək. Şuşallah bundan artıq nəyi yeyək? Bakıda tapmadığımız şeyləri yiyəcək burada. Ağac, nə bilim, stul, çaynik. Qardaş. Belə qardaş. Beləncək. Maşallah, maşallah. Əzəmət deyə əzəmət. Oy maşallah. Kinəli, kinəli, damın uzmaka. Nənəm elçi bağam, demaz başmaka. Əziz qardaşım, Allah sən xoşbəxt eləsin. Bir çoğunda olmuşum. Allah eləsin, birində də iştirak edəsən. Lan oradan mənim 5 dənə də toyum olsa, 5-ində də sən başda oturasın. İnşallah, inşallah qardaşım, inşallah. Sən nə vaxt istəsən qardaşım bir dənə də toy eləsən. Allah köməyim olsun. Sənə qardaşlıqdan əsk eləməsin. Sağ ol, baş sağ ol, sağ ol. Sağ ol, qardaş, gəl bura. Sağ ol, sağ ol, sağ ol, qardaş. İsmaillıda bir dənə kafeyə gəlmişik. Qardaş, necədir bura? Hər şey super. Müştəri əlindən partlayır. Axsantları çatdırılır. O dərəcədə burada bir partlayış var. Bax, ora dolu. Hər tərəf partlayır. Bura dolu. Görsən, bax, bu dolu. Bu dolu. Hər uşaq yerlənəcəkdə uşaq yerlənir.
çıksan yağıl savaşına. İreyli ol, möhkem dayan. Deyişlerde şehit olsa yiğitleri adını an. Məlumat verdi Orxan bura haqqında. Bura İsmail Rahim Baskal çıxdı. Baskal deyil, Lahıcı da. Lahıcı da, Lahıcı. Yox, ya Baskaldan çıxmış. Bakın səhər şəhərində yerdir. Aha. Yoxsa bu turistik paltalar var. Bunu versiniz 2 manatına. Keşik çəkdiysən. Divarlar önə qədim divarlardır. El işlemelerden. Memalı bir sürdüğünde çıkmış evler. Burada maşınlarla park edemem olmaz mı? Ama dəsit çaklıydı. Şey, babanı bozublar da burada. Bu ya. Halkın. Ya. Ne dedin burada kardeş? Ne dedin başa düşürsen? Başa düşürüm, başa düşürüm kardeş. Kaçma o gündüzlüğünden. Aha. Sibirlerden seketti. Birçok lahat çıkardı. Lahat Baskal. Baskalı keçmiş. Baskalı değil. Yok lahat. Baskalı kalmış. Geçmiş. Dede gəgə, de... Şey... Allah dön, özüm qazıyam. Özüm nə var? Bu var, sosu əl işləmələrdir. İnə işləmələrdir. At doğradlar, bu... Attı, Muratdı, başına döndüyüm arvatdı. Deyir, hadi işlə. Deyir, hadi işlə. Ayakkabım təzədir, şortikim təzədir. Hə, Türkiyədən təzə kimi hissedir. Türkiyədən almışam, hə, istəmirəm ki, burada mal poxuna batsın. Onun üçün ehtiyatlı yanaşıram. Mən Türkiyədən bu da təzədir. Bu kılınızlardır. Popcorn? Kılınızlardır, kılınız. İki kardeş gelmiş, yine kılınız oynar, mal gelsin. Kılınız oynar, istəyirsən. Eləyəcək, her şey olacaq. Çək də o kardeş olmalı. Gözəlliyiləri çək. Sən qiymətlərlə çeylə, qiymətlərlə deyilə. Sen sol şapka abi. Aynen sen. Pul var diyor. Pul var diyor. Bakırız da gezirim. Şekilde seçtirir kopisin hamı burada. İki tane şeyi seçtirir. Bir üst üstünden bir paylaşıp başka başka paltolar. Maşını derken. Burada kısası el kısımlar. Bir de. Sen söndürür mü? Ben buradan tutun kardeşim. Da. Oradan da biraz oradan tut biraz ipten. İpin ikisini bir elinde tut oradan. Hayır, tut. Ayağı da şuradan biraz. Yukarıdaki de. Ay sağ ol. Sen yukarıda tutuyorsun.
Qardaş, gəlməyin. Hələ gəlməyin. Dəhşət istidir, dəhşət. Bir var isti, bir də var dəhşət isti. Qardaşım, atı fokuslamışam mən. Yox, atla maşını. Dilberim dilber, holom xarab kaldı. Dilberim dilber, holom xarab kaldı. Daştada şo çaşı, dilim kabob kaldı. Daştada şo çaşı, dilim kabob kaldı. Haçımı dilber, boyçımı dilber. Haçımı dilber, boyçımı dilber. Mı baştısa kaldım. Çımıdılı arzu, çımıdıl daman de. Çımıdılı arzu, çımıdıl daman de. Ne qəşəng yerdir ha bura. Amma gəl. Sən superdir Orxan. 13-də zətdir. Hı? Çox zordur da vallahi. Restoran şeydə. Təşəkkür edirəm.